olsun. Ayrı bir izleyicileri Yaşama Gözeldir canlı yayımına başlayır. Bugün Milano Hospitalının mütəxəssisləri studiyamızın qonağı olacaqlar və çox maraqlı mövzu ətrafında söhbət eləyəcəyi həkimlərimizlə ilk olaraq danışacağımız mövzumuz insanlarda müasir dövrdə ümumiyyətlə bugünümüzlə əlaqəli və həm də səsləşən ağrıların olması ilə bağlı olacaq. Boyun ağrıları, kürək ağrıları, əzəl ağrıları, bud, baldır ağrıları. Doktorumuz bugün niyə belə ağrıların çoxalması barəsində məlumat verəcək. Odur ki, diqqətiniz efirimizdə olsun. Biz danışdıqca ola bilər, sual olan tamaşaçımız olsun, sizi eşidə bilərik. Çünki canlı yayımdayıq. Həm ölkəmizdən, həm də ölkə xaricindən sizi eşidə bilərik və zənglərimiz üçün heç bir ödəniş tələb olunmur. Biz sizi rahat eşitmək imkanındayıq. Doktorumuzu sizə təqdim edirəm, müzakirəmizə başlayaq. Ortoped cərrah Səriyə Hüseynova Azərbaycan Tibb Universitetini bitirib. 1996-1997-ci illərdə Musa Nağıyev adına təcili tibbi yardım xəstəxanasında həkim cərrah kimi internatura keçib. 2016-cı ildə Türkiyə Artroplastlar Cəmiyyətinin təşkil etdiyi konfransda iştirak edib və artrologiya problemləri üzrə ixtisaslaşıb. Bir çox seminar və kurslarda olub. 2018-ci ildən Avropa Tibb Assosiasiyasının üzvüdür. Dayaq hərəkət sistemi problemlərinin əməliyyatsız yolla alma metodikası ilə müalicəsi əsas ixtisas sahəsidir. Doktor, buyurun studiyamıza. Bu arada tamaşaçılarımız, əgər suallarınız varsa, rahat sizi eşidə biləcəyik. Doktor, xoş gəldiniz. Salam, xoş gəldiniz. Adətən tamaşaçılarımız efirimizi izləyəndə öz suallarla da bağlı müraciət eləmək istəyirlər. Biz də sizi eşitməyə hazırıq. Doktor, bugün çox maraqlı bir mövzu ətrafında dayanacaq ki, bu gündəmdə olan insanların çox ağrılarının olması, həm əzil ağrıları, boyun ağrıları, kürək ağrıları, yəni bədənin müxtəlif nahiyələrində, həm də koronavirusu keçirən insanlar artıq çox yaxşı bilirlər ki, o virusun, o xəstəliyin başlanğıc mərhələsində çox ciddi ağrıları olur bəzən. Hətta sağalsalar belə ağrıları davam edən insanlar var. O əzəli ağrıları niyəsə keçmir. Bundan danışacaq ki, necə seçək gündəmdə? Yəni, virusla mı bağlıdır, yoxsa bizim orqanizmimizin problemidir? Təşəkkür edirəm. Əvvəlcə, salam olsun. Yəni, salamlayıram bütün tamaşaçıları, siz başda olmaqla, bütün ARB studiyasının əməkdaşlarını və bizi izləyən əziz dinləyiciləri və hər hansı bir xəstəliyi, xroniki problemləri olan insanları da biz can sağlığı arz edirik və bunun üçün bir modern cihazlarla işləyən bir mütəxəssis kimi Milan Hospitalın sahibkarı bunu bizim üçün şərait yaradıb. Təşəkkür edirəm bu efir vasitəsilə və biz çalışırıq ki, insanlara ən son yanaşma metodları kimi öz tövsiyələrimizi verək. Və bununla əlaqədar sizin sualınızın cavabı olaraq, indiki dövrdə, bilirsiniz, Sonu xanım, çox insanlar çaşbaş olub xəstələr. Bəzən görürsən ki, koronavirus keçirdir, tutaq ki, 2 ay, 3 ay bundan əvvəl, ya 4 ay, 5 ay bundan əvvəl və onlar gəlirlər, hamısında eyni şikayətlərdir. Doktor, sümüklərim ağrıyır, əzələlərim ağrıyır, yorğunluq var məndə, yuxu pozğunluğu var məndə. Doktor, mən boynumu hərəkət edə bilmirəm, belimdən aşağı əyib qalxa bilmirəm. Və biz görürük ki, həkimləri də bəzən bu pandemi dövrü çaşbaş qoyur. Yəni, biz əvvəl klasik metodlarda çox rahat yanaşırdıq bu pasiyentlərə. Bilirdik ki, yırtıqdır, yırtıq varsa, protruziya varsa, düzdürmü? Bunun da tədbirlərini görürük. Amma bizim işimiz indi artıb, iki qat bizim işimiz artıb. Çünki mütləq olaraq bəzən pasiyentlər gəlir, görürsən ki, deyir ki, doktor, mənim evdə yoldaşımda, ya qohumumda koronavirus keçirmişdi, pandemi olmuşdu və məndə 2 dənə sistem keçirdim, halsızlıq var idi, temperatur yox idi və məndə keçdi. Amma indi gəlmişim, bütün sümüklərim ağrıyıb, üzərindən bir ay keçib və biz döş qəbəsini qata elətdirik, baxırıq, görür ki, infiltrasiya faza. İnsanların nəzərini çatdırırıq. Əgər ağ cəhərlərdə sizdə keçmişdə varsa problem, siz gəlib halsızlığı, ağrıları biz dəf edə bilərək. Çünki bildiyimiz kimi, hələ koronavirusdan öncə də, Sonu xanım, virus dövründə, yəni istənilən virus tərkibli, bunu biz dəfələrlə deyirdik. Milan Hospitalını dəvət edir, Alman ixtisasları da, neyrocərrahlar Avropada. Əgər ağrı vardırsa, birinci orada virusları inkar eləməliyik. Təkcə burada koronavirusdan getmir söhbət. Yəni, istənilən virus mənşəli ağrılar bizdə özünü yırtıq kimi apara bilər, özünü artroz kimi apara bilər və özünü daxil orqanların xəstəliyi kimi apara bilər və nevroloji xəstəliyi kimi apara bilər. Təsəvvür edirsiniz? Yəni, elə bilin ki, tip qarışıb, yəni ki, bu şikayətlər sindromu ki var, ağrı sindromları ki var, bunlar elə bilin ki, yolunu azıblar. Yəni, bunun üçün də burada gəlir həkim çalışmasın. Biz düzgün yolda olduğumuz üçün biz dəqiqləşdirməliyik ki, əgər bu pasiyent, əgər bugün
günleri akciğerinde aktif infiltratif faza değilse, biz bütün hastaları koronavirüsten sonra, ister koronavirüs olmasın, diğer virüs menşeli hastalıklarda biz götürürük ağrı sindromu ile. Benim işim ağrılarla meşgul olmaqdır, algologiya. Yani boyun ağrıları, kürek ağrıları, çiğin ağrıları, bilirsiniz, hareket məhdudluqları, ayaklarda ağrılar. Ancak bundan evvel mütləq ciddi xəstələr yoxlanmalıdır. Bəzən görürsünüz ki, travmalar keçirir pasiyent. 4 il bundan qabaq. Xanımlardır, bəylərdir, deyir ki, mən ağacdan yıxılmışdım, ama doktor keçmişdə olub. Ama indi şikayetini dinləyirəm, görürüm o yıxıldığı tərəfə həmin yerdə ağrılar indi var. Pasiyent deyir ki, doktor, mən durub gəzmişdim. Mən normal yeriyirdim yıxılandan sonra. Heç bir şikayetim yoxdur. Ama yaddan çıxarmasınlar ki, istənilən travmalar, xüsusən də hündürlükdən yıxılmalar, bu mümkündür ki, fəsasız keçməsin. Bəli. Siz həmin anda durursunuz, yeriyirsinizsə, adicə göyərmədir, sıyrıntıdır. Elə bilirsiniz ki, dəri toxumasından ötdü keçdi. Xeyr, bundan bitmir. Orada yaddan çıxarmayın ki, dərinin altında, yumuşaq toxumaların altında sümük oynaq sistemi var. Bəli, onlar bizim dayağımızdır. Birinci zədəni onlar görür. Onların dili yoxdur desin sizə ki, mən də zədə almışam. Və ilk öncələrdən bu travmalar özünü ağrı kimi göstərmir. Və müəyyən müddət keçdikdən sonra başlayır bu pasiyentlərdə nə olmağa? Həmin ağrılar, həmin zədə yerində özü də xəbəri olmadan əzilə bağlarda dəyişiklik, kobudlaşma gedir. Qısalır, nazilir, uzanır və keçir. Görürsən ki, məsələn, travmanı 5-6 il, 20 ildən əvvəl ya 10 il əvvəl alıb məsələn. Yaş ötdükcə biz minerallar tükənir bədəndə, itkilər veririk yaş ötdükcə, düzdürmü? Sümük toxuması çökür və bunu da başlayır nə? O keçmiş travma özünü göstərməyə. Aydındır. Yəni orqanizmin nə qədər gücü var, onu bərpa eləyir ya da belə deyək, o ağrılardan qoruyur. Bəli. Amma artıq mübarizəsi bitdi, artıq gücü çatmır, şikayətlər üzə çıxmağa başlayır. Və bunda da insanlar artıq o illər öncə olan travmayla əlaqələndirmirlər. Əlaqələndirmirlər, bu da onları çaşdırır və deyirlər ki, doktor, onun əlaqəsi yoxdur. Biz də onun bir zarafat, komik bir olaraq deyirik ki, siz onu bizə buraxın görək ki, biz onun əlaqəsi var yoxsa yox, onu həkimlər təyin edir. Bəli. Doktor, COVID-lə bağlı belə el arasında söhbət dolaşır ki, COVID-in verdiyi ağrılar ən çox kürək nahiyəsində və baldır nahiyəsində olur. Belə bir fikir dolaşır. Yəni sırf o yəni o nahiyələrin, o əzaların ağrıması doğrudurmu? Yəni bir həkim olaraq sizin təsdiqləməniz? Sonu xanım, koronavirusun 3-cü siklini yaşayırıq biz pandemiyada. Bu sahə üzrə ağrılarla məşğul olan mütəxəssis yüzlərlə, minlərlə biz klinikada o xəstələri görən bir mütəxəssis kimi deyə bilərəm ki, təkcə baldır ağrıları deyil, bel ağrıları, boyun ağrıları, çiyin ağrıları, əl ayaq uyuşmaları, sonra baş ağrıları, yuxusuzluq, halsızlıq, əsəbilik, aqressiya artır insanlarda. Bütün bunlar bu keçirilmiş koronavirusun deməli fəsadları olur. Nəyə görə? Bir şey yaddan çıxarmayaq ki, virus varsa, virus keçirmişsə, istər ana bətində, istər sonradan, kiçik yaşlarda, istər orta yaşlarda, istər bu yaxınlarda, fərqi yoxdur. O virus sinirə fəsadını vermədən çıxmır bədəndən. Siz əgər gedib seroloji müayinə də eləsəz, qanda əgər sizdə göstərsə ki, hal-hazırda yoxdur, keçmişdə nə vaxtsa keçirmişsinizsə, yenə də sizdə ağrılar 6 ay, 8 ay keçə bilər, davam edə bilər, öskürək davam edə bilər. Yəni, baxmayaraq ki, siz yoxluyursunuz, o yoxlanışlar sizi aldatmasın. Çünki virus siniri zədələdisə, siz artıq reabilitasiyalıq pasiyentsiniz. Ona görə mən bu pasiyentlərdə əgər, yenə də təkrarlayıram, hal-hazırda infiltrativ diaqnoz gətirmirsinizsə ağciyərdən, biz bütün xəstələri koronavirusdan sonra qəbul edirik müalicələrə. Nəyə görə? Çünki onlar özünü necə aparır? Yırtıq kimi aparır, Sonu xanım. Özlərini aparır, əməliyyata düşəksiz bir xəstə kimi. Ağrılar o qədər şiddətli olur ki, inanırsınız ki, yırtığı kölgədə qoyub, protruziyaları kölgədə qoyub, osteoxondroz deyirik, artroz deyirik. Bizim klinikada hörmətli həkimlərimiz var, professorlar, reumatologlar, məsələn, Sevinç xanım, nevroloqlarımız var, digər sahə həkimləri var. Yəni, onların sahələsindən də gəlirlər də pasiyentlər. Amma biz müşahidə edirik ki, o xəstəliklər bu saat elə bir geriyə çəkilib, bu saat virus önə keçib ki, bu sinirləri zədəliyir və xəstəni, deməli, tamam yararsız bir hala salır. Bu pasiyent nəinki cəmiyyətdə, evdə də yararsız bir hala düşür. Və onunla deyir ki, məndə bir ay çəkir bu halsızlıq. Məndə haldan hala düşürəm bir ay ərzində. Temperaturum olmasa da, əvvəllər var idi, sonra da olmasa da, amma məndə deyir, etapla danışırlar bunu. Halsızlıqdır, sonra deyir, məndə yuxusuzluq oldu, sonra deyir, mənim ayaqlarım ağrıdı, sonra yerişim pozuldu, məndə ağrılıq gəldi ayaqlarıma. Və yaxud da ki, necə deyir? Deyir, çiyinlərim doktor qalxmır. Əvvəl mən normal iş gördüm. Mən fiziki aktiv insan olmuşam. Amma mən deyir, özümü tanıya bilmirəm. Baxın, görün nə qədər indiki pandemi dövrü insanları elə bir ki, müvəqqəti də olsa yararsız vəziyyətə salır. Axı, insan
insan istəyir ki, yaşlı insanlar gəlir, deyir ki, tutaq ki, mən baxıram, belində yırtığı var, əməliyyatlıqdır bu patient, düzdürmü? Bu yaşlı insanda övladları da istəmir ki, bu əməliyyat olunsun. Bəli. Onda biz nə edirik? Düzdür, biz neyrocərahın yerinə orada yırtığı götürmürük. Aha. Amma yırtığı götürsəz belə sizdə problem həll olmur. Əgər yırtıq fəsad veribsə sinirə, əzələlərə, bağlara, onurğanın yan bağlarına, uzunsov boylama əzələlərə, əgər fəsad veribsə, neçə müddətdir siz bu yırtıqla yaşamışsınızsa, indi gedin yırtığı götürün. Amma problem həll olunmur. Nəyə görə? Yırtıqdan sonra, istər əvvəlcədən, istər sonra, 3 ay keçdikdən sonra, əməliyyatlardan sonra siz mütləq reabilitasiya olunmalıdır. Nəyə görə? Doktor, inanın, həqiqətən sizin sözünüzə qüvvət, bu yaxınlarda çox yaxın dostlarımızdan biri belində 3 yerdə, yəni ciddi yırtıqdan əməliyyat oldu. Çünki artıq ayaqlarını, hissiyatını itirmək üzrə idi, yəni şikəst ola bilərdi. Siz təsəvvür edin, reabilitasiya almadığı üçün artıq yəni aylar keçib üzərindən, amma hələ də ağrılar keçməyib. Bəli. Yəni sanki o əvvəlki yırtıq toya getməli olub onun yanında, əməliyyatdan sonrakı ağrılardan qurtula bilmir. Sadəcə o insanı anlada bilmirik ki, reabilitasiya sənə vacibdir. Bəli. Yəni niyəsə əməliyyatdan sonra o bərpanın vacib olduğunu bilmirlər. Həm də bu sümük əzələ sistemidirsə, onurğadırsa, orada ümumiyyətlə reabilitasiyadan keçmək olmaz. Bilirsiniz Sona xan, bizim millətin bir necə deyirlər, narahatlası bir yanaşma tərzi var. Düşünür ki, mən əgər böyük bir məbləğ qoydum, əməliyyat olundumsa və yaxud da ki, böyük məbləğ qoydum, reabilitasiya olundumsa, məndə həmin anda keçməlidir. Xeyr. Yazıda saxlayın ki, siz bunu yeriyirsinizsə, evdə əyilib qalxırsınız, hərəkətdəsiniz, siz gündəlik xəstələnə bilərsiniz, xroniki xəstəliklər keçirə bilərsiniz. Bunlar gündəlik onurğaya fəsad vermədən ötüşmür. Bunu sadəcə olaraq real qəbul etməlidirlər. Və düşünürlər ki, əgər mən müəyyən məbləğ qoydumsa bir müalicəmə, mütləq mən o bir etapla keçməlidir hər şey. Elə bir hal yoxdur. Və insan həyat tərzində müxtəlif ağırlaşmalar, streslər, sonra xroniki xəstəliklər qazanır. Yadınıza saxlayın ki, xroniki xəstəlik elə bir insan yoxdur ki, onurğasına fəsad verməsin. Ona görə onurğa xəstələri gələndə mən əvvəlcə ayırd eləməliyəm. Tutaq ki, xəstənin lap yırtığı var. Amma mən ayırd eləməliyəm. Görün, bu yırtıq hal-hazırda bugün gələn şikayətdə, bu şikayətlərdə neçə faiz bu yırtıqla əlaqədardır? Xəstə düşünə bilər ki, məndə yırtıqdandır. Və əvvəlcədən gedib həkimlər də yırtıqla müalicə də eləyiblər gözəl. Və yaxud da ki, əməliyyat olunub, çox gözəl əməliyyat da eləyiblər. Amma xəstə ağrıdan canını bitirə bilməyib. Yəni ki, azı da ola bilmir. Onda biz nə axtarırıq burada? Mən yırtıqla əlaqəsi olmayan qeyri-onurğa mənşəli infeksiyon xəstəliklər, iltihabi xəstəliklər, sonra xroniki xəstəliklər, bura aid də daxil orqanlar, endokrin sistem, autoimmun xəstəliklər, hormonal pozunluqlar. Düşünməyin ki, bunların onurğa ilə nə əlaqəsi var? Sırf onurğa ilə əlaqəsi var bunların. Nəyə görə? Çünki bu gün əgər sizdə qalxanvari vəzə 50 yaşında, 55 yaşında qadın gəlir, böyük bir qalxanvari vəzə adenomatoz düyün var, hansı ki biopsiya olunmalıdır, özündən xəbəri yoxdur və gəlib ayaqlarından şikayət edirsə mənə və onurğasından şikayət edirsə, əlbəttə ki, mən burada lazımi etapda, hansı etapda mən onurğadan yanaşmalıyam, hansı etapda xəstəni qalxan və səhək endokrinoloqu göndərməliyim, əlbəttə ki, bunları mənim işimdir. Çünki virtibrologiya Almanyada virtibrologun işi ayırt etməkdir onurğa problemlərini. Bu neyrocərrahlıqdırmı, ortopedlikdirmi, və yaxud da ki, bu nevroloqluqdurmu, və yaxud da ki, reabilitasiya olunmalıdır, fizioterapiya lazımdırmı, və yaxud da ki, bunda digər xəstəlikləri axtarmaq, onurğadan qeyri-mənşəli xəstəlikləri axtarmaq. Ona görə virtibrologiya sahəsi Almanyada olduğu kimi biz o taktikanı keçmişik də, bizim üçün daha böyük məsuliyyət daşıyır. Neyrocərrah konkret əməliyyatlıqdırsa, yırtığı əməliyyat edəcək. Nevroloq ağacın budağı kimi ağrılarla məşğul olacaq, çox gözəl də effekt. Dərmanlarla müalicə edəcəklər. Düzdürmü? Yəni ki, qəbul olunmuş bir səhiyyənin protokolu ilə hərəkət edir hamı. Və yaxud da ki, fizioterapevt də aparatlarla müalicə edir. Amma virtibrologun işi, bugün mən bu xəstəni ala bilərəmmi müalicəyə? Bugün bu xəstə neyrocərrahi əməliyyat etapındadırmı? Yoxsa ki, əməliyyata kimi mən başqa bir xəstəlikləri araşdırmalıyam ki, bu xəstədə aqressivləşib bu ağrılar. Fikir verirsiniz? Yəni, burada iltihabı zülallardır, oynağın analizləridir, diagnostik aparatlardır. Ən gözəl indiki bir modern aparatla işləyən bir mütəxəssis kimi, mən robot aparat mənim işimi rahatlayır. İndiki koronavirus dövründə o qədər xəstəliklər kimi özünü aparır ki, koronavirus, yəni bu ağrılar baxımından. Yəni qalasan ki, bura 10 dənə həkimi dəvət eləyəsən, konsilium eləyəsən, yoxsa aparat səni göstərsin. Robot aparat mənim göndərə biləcəyim 10 həkimi əvəz eləyir və mənə bu günləri xəstəni reabilitasiya götürürmü, götürməyimi ona kömək edir. Doktor, çox üzr istəyirəm. Telefon xəttində tamaşaçımız var, Nərgiz xanım sual ünvanlamaq istəyir. Salam Nərgiz xanım. Salam mənə. Xoş gəldiniz efirimizə. Çox sağ olun xanım. Buyurun, eşidirəm sizi. Doktorumuz da eşidir. Buyurun. Mən sağlam o həkmədir. Təbii ki, buyurun. Mən elə bilginən ki, çox çətinliklə gəzirəm. İki dəfə MRT-ə düşmüşəm.
Üçüncüdə mənə dedilər ki, sənin başındandır, belində də qrijə var, belində də qrijə var, ancaq başındandır, başına ilə qədərdir. Onu nə tər eləmək olar, mən onu həkimdən bilmək istəyərdim. Gəzəndə vəziyyətinizi deyin, zəhmət olmasa, nə edirsiniz dediniz? Səndəliyirsinizmi? Gəzəndə çətinliklə, bir yerdən tutmasam, gəzə bilmirəm, gedə bilmirəm. Aydındır. Çox təşəkkür edirəm. Ən aktual bir problemə toxundu xanım bizim üçün. Yəni, biz diferensial diagnostika dediyimiz xəstəlikləri ayırt etmək. Çünki yeriş ki var, ayaqlardakı ağrılar ki var, axsamalar ki var, səndələmələr xanımın dediyi kimi ki var, koordinasiya pozunluqları var ki, bütün bunlarda biz ayırt etməliyik. Bu onurğa mənşəlidir, yoxsa ki, mərkəzi sinir sistemin, yəni baş beyin mənşəlidir. Çünki onsuz da biz, məsələn, təcrübəmiz böyükdür də, 30 illik. Biz pasiyenti axır olarkən yerişinə bilir ki, artıq ki, mən hansı istiqamətdə xəstəni yoxlamalıyam. Bunda daha çox mərkəzi sinir sistemi mənşəlidirmi, nevroloqla işimizi görək. Yoxsa ki, həqiqətən də onurğa mənşəlidir və yaxud da ki, onurğa ilə baş beyni əlaqəsi olmadan da oynaqları yaddan çıxarmayaq. Bu çanaq oynaqlarının problemlərində də diz oynağı, bu çanaq oynağı, yastı pəncəlik, onurğa skalyozları da yaş etdikcə yerişin pozulmasına gətirib çıxara bilər. Və xanımın düzgün buyurduğu kimi biz burada diferensiasiya edirik. Bunun üçün nə edirəm? Otaqda xəstəni müayinə edirəm. Görüm, mən əgər koordinator sınaqları yoxluyuram, əgər görüm ki, yoxladığım sınaqlardan onurğanın testləri mənə daha üstün cavab verirsə, deməli, mən onurğa ilə məşğul olmalıyam. Yox, əgər müayinə vaxtı görürəm ki, mərkəzi sinir sisteminin göstəriciləri, sınaqları mənə göstərir ki, hərəkətlərlə biz yoxluyuruq. Elə bir ciddi müayinə deyil, sonraxam, siz ona şahidsiniz. Və görürük ki, bu zaman mən görsəm ki, əgər yox, bu yerişində yırtığı qoymalıyım kənara, bunda daha çox beyin mənşəlidir, əlbəttə ki, ona uyğun da mən mütəxəssisə göndərim. Bunun üçün konsultasiya ödəmirsiniz. Yəni, ödəmək olmur həkimdə. Əgər elə bir probleminiz varsa, sənədləri yığıb gətirə bilərsiniz və müayinə edib yoxlaya bilərəm ki, bu hərəkətlər hansı həkimə aiddirsə, o uyğun mütəxəssisə də sizi yollayaq və yaxud da ki, onurğa ilə görsəm ki, problem tərəzin gözündə daha ciddi problem kimi ağırlaşır, onda əlbəttə ki, özümüz reabilitasiya ilə müalicə edirik. Çünki mənim sahəm yeganə sahədir ki, ortopediya sahəmdə ancaq reabilitasiya, dərman preparatları ilə deyil, ancaq aparatlar vasitəsilə müalicə edirəm və 2 aydan bir 3 kurs etməklə, sonra 6 aydan bir necə işalgiyalar, radikulitlər, osteoxondrozlar, düzümü? Sovet dönəmində bizim orta yaşlı insanlar da hörmətli saqqalar, ağbiçəklər də dinləyir. O vaxt ki, dövrdə post-sovet dönəmində sanatoriyalara gedirdilər. Bir dəfə getmirdilər ki, vaxtaşırı gedirdilər. Bu, sizə sübut eləsin ki, bu vaxtaşırı sanatoriyalar getməyimiz. Deməli, onurğa oynaq daim reabilitasiya istəyir. Avropada və Amerikada əgər ayaqlı sindromu varsa, ayaqlarda yeriş pozunluğu varsa, yaşından fərqi olmayaraq, onun reabilitasiyası onun dostu olmalıdır. Daim. Yəni, bir dəfə, iki dəfə keçməklə deyil. Düzdür, biz çalışırıq intervalı uzadaq, sağlıq intervalına. Məsələn, gəlirsə 2 aydan bir, 10 gün, 10 gün, 3 dəfə, sonra artıq 6 aydan birə keçirik. Sonra görürsən ki, xəstə rahatlanır, ildə bir dəfə gəlir. Amma bu ildə bir dəfə sizin keçməyiniz üçün mütləq ilk kurslarda tez-tez bu reabilitasiyaları etmək məsləhətdir. Nəyə görə? Çünki orada biz əzələ bağları hazırlayıb veririk sizə və əzələ bağlar funksional hazır olduqdan sonra, morfoloji strukturlarını dəyişdikdən sonra siz onu qorumalısınız ev şəraitində. Sonra ev tapşırıqlarını veririk. Və bu xanımda dediyi kimi, çox təşəkkür edirəm sual verdiyinizə görə. Bu sual çox maraqlı sual idi. Çünki gündəlik xəstələrin çaşdığı sualdır ki, uzun müddət gedirlər, bel yırtığını müalicə edirlər, görürlər ki, effekt almır deməmişkən bunda beyindən mi axsama. Əlbəttə, o apropulsiv yeriş ki var, o otağa daxil olanda bizim gözümüzdən qaçmır. Və nəinki otaqda, biz elə cəmiyyətə də çıxanda insanların yerişinə baxırıq artıq. Yəni, artıq bir peşə xəstəliyi olub bu. Və yerişindən görürük ki, deyirik ki, bunu deyirsən skalyozu var, bunu deyirsən kifozu var, bunu deyirsən artrozu var, bunda displaziya keçirdi, bunda nəsə yırtığı var və ya bu işimiyə keçirdi, bu pasiyentin xəbəri yoxdur. İnanırsınız ki, Sonu xanım, bir pasiyentlər də gəlirlər, onlar baş beyində işimiyə keçirdiklərindən xəbər olmur. Gəlir ayaq ağrısına, deyir ki, doktor, ayağımda keymələr var, uyuşma var, yandırıcı gönədici ağrı var, budumda, budun arxasında və ya aralıq nahiyyədir, keymələrim olur. Və yaxud da ki, deyir ki, doktor, el baldırlarım arxasında qıcolmalar kimi olur, barmaqlarım keyir, donur. Və müayinə edəndə mən deyirəm ki, siz axı gün-gül işimi keçirmişsiniz. Olub sizdə yüksək təzili müəyyən müddət yaşamaqdır. Yəni, mənim 200-ə də qalxıb təzilim. Deməli, belə də mümkün olur. Mən yolluyuram robot test aparatına, orada göstərir bütün beyin hormonları mənfi. Deməli, bu xəstə 100-də 100
bütün asetilxalinlər, dopaminlər, katexolaminlər, serotonin, beyin hormonları hansı ki işmiyə qarşı, orqanizmin qıcığa qarşı, emosiya qarşı və ağrılara qarşı ki bizi qoruyur. Çünki görürsünüzmü, Sonu xanım, hər xəstədə ağrılar müxtəlif cür aparır özünü. Biri agresiv olur ağrılarda. Çünki 3 milli proturjinlə gəlir, 4 milli proturjinlə yırtıqla, amma dəhşətli ağrısı olur. Digəri isə 7 milli yırtığı olsun onurğada, amma görsən ki ağrılardır dözürəm. Yəni ki o nədir? Beyindəki hormonların onun ağrılarına qarşı davamlı etməsidir. Əgər bunlar mənfidirsə, deməli bu insan işimi keçirdi. Bundan xəbərləri olmur bəzən. Dözməyəcək həm Bəli. Də. Bu arada Kəmalə xanım yenə telefon xəttində, tamaşaçımız var yenə telefon xəttində. Kəmalə xanım, salam. Sabahınız xeyir. Hər vaxtınız xeyir olsun. Xoş gəldiniz efendimizə. Buyurun. Həkimə bir sualım var. Mən hardasa bir 50 yaşındayam. Məndə sümük ağrıları var. Elə ağrılar olur ki, yəni gecələr yata bilmirəm və yaxud da biləklərimdə adicə bir şey sıxanda, yəni tutaq ki, paltarı sıxıb yuyub sərirəmsə, o saat elə bir burxulan kimi da əlimi başqa şeyə vura bilmirəm. Məcburam ki, bütün günü əlim belə qalsın. Ondan sonra bir də bir sol tərəfimdə keymələr olur, yəni həftələrlə hiss eləmirəm. Həkimə keçmisinizmi? Həkimə getmişəm əvvəllər, məsələn, 2 il bundan qabaq, sadəcə o qədər dəqiq bir şey hiss olunmam. Biraz arada müalicə olundum, ondan sonra da gördüm, mümkündür, elə də qaldım. Bəlkə, təşəkkür edirəm. Ciddi bir müalicə olmamısınız, belə çıxır ki, elə mi? Hə, ciddi parmaqlarımın ucunda görürsünüz, hərdən keyimə hiss eləyirəm belə. Amma sol tərəfimdə bu dəqiqə o omba hissəsində keyimə var, az bir hissəsində. Hiss eləmirəm yəni onu. Təşəkkür edirik sualınıza görə. Bayaqki xanımın da sualına dəstək olaraq və bu xanımın sualında bir eyni cavab vermək istərdim ki, bu keyimlər ki var, bunları biz ayırd etməliyik. Əgər yırtıqla yanaşı, çünki yırtıq bəzən olur ki, bel fəqrarı disklərdə mən danışıram, kürəkdə nahiyyəyə proyeksiya uyğun olan döş fəqrələri arxadan danışırıq. Bəzən döş fəqrələri deyəndə xəstələr ancaq sinəni başa düşürlər döş sümüyü nahiyyəsində. Amma biz döş fəqrəsi deyirik ki, boynunuzun ardını deyirik, kürəklərin arasında olan sümüklərdə, arxadakı sümüklərdən biz danışırıq. Və döş fəqrarı disklərin yırtıqlarında, boyun fəqrarı disklərin yırtıqlarında xəstələrdə biz hər xəstələri demirik, gəl müalicə edək. Bu xəstə nə vaxt xəbər tutur yırtıqlarda, fəsadlar olanda? Yırtıqla olublar, uzun illər yaşasın, xəbər olmasın və təsadüfən bir ağır iş görür, müəyyən bir ani yük qaldırır, deyir ki, doktor, mən yük qaldırdım, məndə yırtıq yarandı. Elə bir hal yoxdur. Yəni, bunu çaşdırmasın özlərinin pasiyentlər. Nəyə görə? Çünki sizdə yırtığın əmərə gəlməsi üçün əvvəlcə bu disklərin qurumağı lazımdır. Maye hissəsi azalmalıdır. Sümüklər bir qədər çökməlidir. Əzəllər zəifləməlidir, bağlar zəifləməlidir. İltihab qoşulmalıdır buna və yaxud da ki, ağır işlər daim olmalıdır. Disk sonra orada qabarmalıdır, qabarma biz deyirik. Sonra onun fibroz halqası partlamalıdır. Biz ona sekvestrasiya, ekstruziya, bunu gələn dəfə biz geniş danışarıq ki, bəzən pasiyentlərdə MRT gətirirlər ki, doktor, məndə sekvestrasiya, ekstruziya və yırtıqdır. Mən bilmirək ki, hansı nədir, yırtıqdır mı, yoxsa yox. Biz onları ayırt edəcəyik, hansı halda biz sekvestrasiya deyirik, hansı halda ekstruziya deyirik, hansı halda biz sadəcə olaraq qabarma protruziya deyirik. Və belə halda biz yırtığın fəsadına baxırıq. Bizim işimiz, mənim işim əsas yırtıqların fəsadlarına məşğul olmaqdır. Hər yırtığı biz müalicə götürmürük. Protruziya var ki, o demək deyir ki, sizdə ağrı olmalıdır. Xeyr, protruziya gedir, yoxlayır ki, MRT-də protruziya var, düşünür ki, əssalam, məndə protruziyadan da bu ağrılar. Amma mən sizə deyim ki, 90% halda protruziya ağrı verməməlidir. Mütləq olaraq sinir köçükləri sıxılmalıdır orada. Sinir köçükləri sıxılmasıyla ardınca isə sinir kanında daralma olmalıdır, onurğa kanalında. Harada ki, biz idarə olunuruq o kanalla, yəni beynimizin ardıdır o. Əgər beynimizin ardı olan o onurğa kanalında daralma yoxdursa, sinuz yoxdursa, onda o kemikləri biz başqa şeydə axtarmalıyıq. Orada biz virusları axtarmalıyıq, infeksiyaları, çünki bu xanımda əlavə olaraq şikayətləri çoxdur, sümük ağrıları da var, görürsünüzmü? Yəni, bu şikayətləri bir uyğunlaşdırmalıyıq. Çünki təkcə bir bu tərəfdən keymə bədəndə sümük ağrısı verməməlidir. Keyməni verən də, bu sümüklərdəki ağrını verən də, əzələ yorğunluğunu verən də bir etap ola bilər. Aydındır. Bunu biz araşdırmalıyıq. Reklamlardan sonra davam edək. Bu arada tamaşaçılarımızdan diqqəti bizdə olsun. Ölkə xaricindən izləyən həmvətənlərimiz sizi də eşidə bilərik. Ölkəmizin hər yerindən rahatlıqla yığa bilərsiniz və zənglərimiz üçün də ödəniş tələb olunmur.
Biz de devam edirik. Milan Hospitalı'nın değerli mütəxəssis Səriyyə Hanım'la birlikte önceden, reklamlardan önce tamaşaçımızın zengi vardı, onu cevablandırdık. Ve doktorumuz burada protruziyalardan danıştı. Burada bazen sürüşmeler ya da yırtık olabilir. Bunlar da farklı şikayetler verir insanlarda. Bunu yalnız yadımızda saxlayaq ki, cerrahlarımızın həmişe dönə-dönə vurguladığı orada yırtığın olması değil. Onun verdiği şikayetlerdir. Ne derecede sizi incidir? Her yırtık olan insan əməliyyat olmalıdır diye bir şey yoktur. Hatta defelerle vurguluyorlar ki, harici ölkələrdə millimetr deyə bir şey də yoxdur. Bəli. Ki orada millimetr deyilmir ki səndə filan qədər yəni yırtıq var ya da bir neçə yerdə yırtıq var. Sadəcə onun verdiyi şikayətlərə baxılar. Yəni hər kəsin yırtıq var, hər kəs geçsin cərrah bıçağının altına uzansın deyə bir yanaşma yoxdur. Bu əzbərimizə çevrilsin. Qaldı ki o beldə olan şikayətləri onda siz deyin. Buyurun. Bəli, düz buyurdu Sona xanım. Bəzən pasientlər gəlir ki, doktor mən özüm MRT-də gördüm. Məndə 4-5 milli yırtıqdır. Yəni bilirəm ki mənim müalicə lazımdır. Elə bir hal yoxdur. Çünki bizdən başqa, postsovet məkanından başqa heç bir xarici ölkələrdə MRT müayinəsində ölçü yazılmır. Orada yırtığın, bayaq dediğim kimi, sekvestrasiya, ekstruziya fazasında olmağı, ona yerləşməsi vacibdir. Bu, gördüyümüz kimi, bu onurğanın arxasında bizim onurğa beynimiz yerləşir, onurğa kanalıdır. Onurğa kanalından bizim ayaqlara, bütün orqanlara sinirlər gəlir, onlara innervasiya edir. Bütün ürəyin fəaliyyəti, döş qəfəsi bu onurğanın hesabına, yəni onurğadan çıxan sinirlər hesabınadır. Ona görə sizdə yırtıq əgər hər hansı bir, məsələn, protruziya qabarma formasındadırsa bu sizə o qədər ağır verməyəcək. Amma pasientlərin nədən ağır olur? Deyir ki, doktor, məndə elə bir ki, omanın qalçanı arxasında olur. Bax, bu nahiyələri göstərir. İki tərəfdən, aha, iki oma nahiyəsində çox ağırlar insan, olur. Bəli, həmin nahiyələrdən şikayət edir. Əgər bu iki nahiyədə ağırlar varsa, bax, bu nahiyələrdə, iki oma nahiyəsində, biz onda burada mütləq artroz əlamətlərini axtarırıq. Yəni, artroz, ciddi artroz təkcə düşünməyin ki, sizdə mütləq olaraq bu çanaq oynağında olmalıdır, diz oynağında və yaxud da ki, dirsək və yaxud da ki, mirbilək oynaqlarında olmalıdır. Ancaq nəzərdən qaçırmayın ki, bizim onurğamız da özü birdən başdan ayağa hamı onurğa sistemidir. Və bunun arxa çıxıntılarında, baxın, bu yan çıxıntılarında, buralarda bütün onurğa boyunca faset oynaqlar var. Görün, içində nədir? Yəni, o bütün boynundan qalxacaq yuxarı, bütün burada bizdə faset oynaqlar var. Və bu faset oynaqlarının artrozu da biz ona osteofitlər fonunda deyirik. Məsələn, bunu müqayisə edin, pasientlər bəzən deyir ki, dabanımda şpor var, bunu mahmız var. Bəli, bu mahmız nədir? Bu sümüyün üzərindən artıq dimdik kimi çıxıntıdır ki, sizə şiddətli ağrılar verir. Və burada onurğada olan hala isə biz mahmız demirik, osteofit deyirik. El arası buna duz, osteoxondroz deyirlər, amma deyim ki, duzla heç bir əlaqəsi yoxdur qıda ilə qəbul etdiyimiz. Bu bütün böyrək fəaliyyəti, mədəaltı vəz, qaraciyər, enzimlər düzgün işləmirsə, zəifdirsə və bu zaman yağ, lipid mübadiləsində, spektrində, xolesterində dəyişikliklər varsa, bütün bunlar sizdə gəlib şlak kimi, artıq tullantı kimi və böyrələrin fəaliyyətini mən qaçırmayım. Bir də böyük, əgər qəbizəyə meyilli olan insanlarda bağırsaq fəaliyyətində pozuntular varsa, bütün bunlar gündəlik şlak kimi gəlir, qanla dövran edir bədəndə. Elə bir tullantılar dövran edir daim. Tullantılar dövran edir, gəlir sizdə oynaqlara yığılır. Bütün faset oynaqlara yığılır. Təsəvvür edin. Qabırğaların arasında nevralgiya kimi sinir ağrıları verir sizə. Deyir ki, doktor, kürəyimin bütün arxası ağrıyır. Hər iki tərəfdən. Baxın, onurğanı qarışdırmayın. Onurğa döş fəqərəsi deyiriksə, bu döş sümüyü deyil. Bax, bu döş sümüyü öndəki döş sümüyüdür. 70% xəstələr bunu qarışdırırlar. Döş sümüyü ancaq bu sümükdür və qabırğalar, amma arxadakı isə, biz döş fəqərə deyiriksə, döş fəqərə deyəndə onurğanı nəzərdə alın, arxa tərəfdir. Boyun necə şöbəsi var onurğanın, döş fəqəri və bel şöbəsi var. Döş fəqərlərində əgər protruziya varsa sizdə, döş fəqərləri arxasında əgər yırtıqlar varsa və döş fəqərləri ətrafında osteofitlər, duzlaşma, osteoxondroz kimi siz tanıyırsınız, o varsa, onda bunu qarışdırmayın ki, döş sümüsün ağrısıdır. Çünki sümüyündə problem ola bilər, döş sümüyündə ağrı ola bilər. Məsələn, pasientlər indi necə gəlirlər? Deyir ki, doktor, mənim ki elə bir sinəmdə burdan elə bıçaq batırırlar. Və yaxud da ki burdan bıçaq batırırlar, qabırğa altını göstərirlər də, məsələn, diafraqma tərəfini. Və yaxud da ki deyir ki, doktor, bu elə ki ağrılar gəlir, iki tərəfli yayılır qabırğalar boyunca, arxada verir mənə. Əvvəllər klassik dövrdə əlbəttə ki öd qaraciyər problemlərini axtarırdılar. Amma indiki biz dövrdə qabırğa arası bütün bu sinirlərin yeyən trofika biz deyirik. Yəni virusların trofikası, yəni qidalandığı mühit başqa orqan deyil, ancaq sinirlərimizdir. Bu sinirlər hər yerdə var. Baxın ki, burada sinirləri görürsüz. Bu sinirlər hər yerdə var. Yəni sizə kürəkdə də ağrılar varsa, əgər kürəyin iç tərəfində, yəni iki kürək arasında kürək altı ağrılar varsa, əyilib qalxanda görürsüz ki, necə sancır elə bil. Deyir ki, doktor, elə bil mənə ildırım çaxdı. Bu daha çox virus patologiyalarına bənzədir. Kəmərləyici dəmirovu demirəm, klassik yanaşlığımızdır. Amma pandemiya dövrü bizə bir il imkan verir ki,
Milan Hospital'da mən artıq koronavirusa uyğun ağrıların statistikasını görürəm necə gəlirlər. Malcidən elirlər, 20 gün evdə qalırlar. İkinci ay, üçüncü ay ya da altıncı ay gəlirlər ki, doktor, mən yayda keçirmişəm, amma şiddətli ağrılarım ayaqlarımda qalıb, yorğunluq, əvvələr belə hal yox idi məndə. Cavanlar gəlir, yaşlılar gəlir. Deməli, COVID çöktürür orqanizmi. Bəli, bütün bədəndə nəsirlər var, onları gəmirir. Gəmirərək verir nevrit kimi sinir ağrıları, sonra bədəndən çıxa bilər, eliminasiya oluna bilər, amma fəsadını qoyur. O sinir də kapriz bir uşaq kimidir. Yəni, bir dəfə zədələndisə virus tərəfindən, düşünməyin ki, mən virusları müalicə elədimsə, məndə ağrılar keçəcək. Xeyr, bu ağrılar insana ömür boyu gedə bilər. Davamlı ola bilər, 6 ay, 1 il, 2 il. Ona görə burada vaxtaşırı həm müayinələr aparılmalıdır, diagnostik müayinələr, həm bizə, məsələn, mənə robot test kömək eləyir, çox kömək eləyir. Məsələn, onurğanın şəklini mən artıq öyrənmişəm onu baxanda. Deməli, robot testdə aparatda görürəm ki, xəstə bel ağrısı ilə gəlib tutaq ki, iki tərəfli bel ağrısı. Bunun yırtığı var tutaq ki, lab iki yırtığı olsun. Belində. Amma mən yanaşı MRT gətirib tutaq ki mənə. Deyirəm, bir gedin robot testdən keçin. Robot testdən keçin deyə mən onurğadakı, oradakı görüntülər ki verir, robot testin özünün əxsus görüntüləri var. Artıq mən bilirəm ki, buradakı patologiya çanağındakı iltabla əlaqədardır. Yəni, artıq burada xəstədən tələb edir. Baxmayaraq ki, yerli olaraq onurğanı göstərir. Göstərir. Deməli, daxili orqanlar araşdırılmalıdır. Deyir ki, oradakı şəkil görüntüsü mənə əsas verir ki, bu xəstənin çanağında iltihabı prosesi var. Qadınlarda isə, məsələn, ginekoloji, böyrək sidiyi onların iltihabı var, ya infeksiyaları var. Onda biz sidiyə əkdiririk, yəni mikrobioloji analiz elətdiririk və yaxud androloğu göndəririk, ginekoloğu göndəririk. Kişilərdə uyğun da çanaq problemləri varsa, onu da biz androloğumuza yolluyuruq. Nəyə görə? Çünki onlar malcı olunmasa, bel ağrıları xəstələrdə azalmır. Əgər pasiyent virus keçiribsə, baxmayaraq ki, siz gəlib bizdə reabilitasiya almışsınız və reabilitasiyalardan sonra sizdə ağrılar da qala bilər, çünki virus keçirmişsiniz. Virus insanla uzun müddət gedə bilər. Ona görə bu ağrılarda biz nəyə çalışırıq? Reabilitasiya mı? Daim reabilitasiyalar. Ayda bir dəfə, iki ayda bir dəfə. Ağrılar keçmədisə, əslində, Sonu xanım, Avropada 10 günlük reabilitasiya yoxdur. 20 gün olmalıdır, 15 gün olmalıdır, 3 həftə olmalıdır və 2 aydan bir olmalıdır. Biz məcburuq 10 gün eləyək, yəni tamamilə sosial vəziyyəti nəzərə alaraq insanlarda Avropa ilə bizi məsələn. Və bu da yaxşı nəticəsini verir. Bəli, tam insanlar tam sığortalaşmıyıb deyə, orada hamı sığorta ilə gedirlər həkimə. Və ona görə də bizdə bu xəstələr gələndə biz məcburuq 10 gün eləyək, uzaq başı 14 gün eləyək reabilitasiyaları. Və ona görə pasiyentlərdə regresiya deyil, regresiya sağalmadır, təzədən resiziv verə bilər ağrılar. Bu, reallıqdır, bunu qəbul edin. Əgər varsa, siz təkrar-təkrar o reabilitasiyaları keçirmək məcburiyyətindəsiniz. Ümumiyyətlə, doktor, bugünkü gündə həqiqətən sizə və sizin sahənizə ehtiyacı olan insanlar çoxdur. Biz həmişə xəstəliklərdən danışanda deyirdik ki, oturaq həyat tərzi, oturaq həyat tərzi. Bugün pandemiya bizi məcburi, belə deyək, oturaq həyat tərzinə məhkum eləyib və insanların yerindən də bir problemləri vardırsa, heç olmasa o gedib gəldikləri piyada iş yolu belə olmadığına görə o oturaq həyat biraz da insanları pisləşdirib. Şəxsən özümdən götürürəm ki, evdə oturduqca hələ mən işləyirəm, ümumiyyətlə, dayanmamışam. Baxmayaraq, əvvəlki hərəkətimiz yoxdur. Mən özümdə hiss edirəm ki, çox narahatam və məcbur evdə idman hərəkətləri edirəm. Yəni, özümü məcbur edirəm ki, ən azından o hərəkətlərlə getmədiyim o yolu ya da etmədiyim o hərəkətlərin hardansa bir yerdən çıxarım, yəni ən azından orqanizmi bir hərəkətə gətirim. Çünki sonra insan fəsadını çox pis yaşayır. Birdən-birə yığılır o əzələlər, oynaqlar. Baxırsan ki, artıq o orqanizmi ayağa qaldırmaq mümkün deyil. Mütləq həkimə gedəcəksən, həkim onları yenidən işləyəcək, əzələləri səni bir özünə gətirəcək. Başqa variantın qalmır artıq. Ümumiyyətlə, evdə oturduğumuz bu dönəmdə də ən azından əgər bir yırtığımız yoxdursa, hər hansı bir ciddi travmamız yoxdursa, evdə o idman hərəkətlərini yumuşaq formada eləmək olar ki, ən azından o hərəkətsiz həyat tərzindən özümüzü qurturaq. Buna bağlayıram biraz da insanların şikayətini çoxalmasına ki, çünki hərəkət etmir insanlar. Mən ofis şəraitində oturan bir insanın onurğasında heç bir hərəkət etmədən 3 yırtıq yarandığını görmüşəm. Bu o deməkdir ki, oturaq həyat tərzi bizə çox ciddi fəsad verir. Əvvəlcə bizim bədənimizdə dehidratasiya, yəni oynaqları dehidratasiya gedir. Yəni su balansı, maye balansı, su düzgün deyil, maye balansı gedir. Çünki disklərimizin də çox faizi maye balansından ibarətdir. Doktor, təşəkkür edirəm sizə. Çox sağ olun gəldiyiniz üçün. Biz təşəkkür edirik. Başqa bir mövzuya davam edəcək. Diqqətiniz bizdə olsun. Həkim-terapevt Vəfa Əhmədova Azərbaycan Tibb Universitetini bitirib. 36 ildir bu sahədə fəaliyyət göstərir. Bu illər ərzində bir çox xarici ölkələrdə elmi konferanslarda iştirak edib, diplom və sertifikatlara layiq görülüb. 2016-cı ildə əsrin ziyalısı ən yaxşı həkim fəxri diplomu ilə təltif olunub. Həmçinin Qızıl Fonendoskop mükafatına layiq görülüb. Uğurlu fəaliyyətinə görə adı
20-21-ci əsrin yaradıcı və ziyalı insanları kitabına daxil edilib. Müzakirəmizi Vəfa Əhmədova ilə davam edəcək Milano Hospitalın təcrübəli terapevti Vəfa xanım dəfələrlə bizim studiyamızın qonağı olub və hər dəfə fərqli mövzular ətrafında müzakirə aparırıq. Doktor, xoş gəldiniz. Çox sağ olun. Hər vaxtınız xeyir olsun. Doktor, bugün enurezdən danışacağıq. Enurez elə bir mövzudur ki, düzdür. Bir çox analar bu problemi yaşadığı üçün övladı ilə bağlı çox yaxşı bilirlər söhbət nədən gedir. Amma bir çox ailələr söhbət sidiyi qaçırmadan gedir. Bu uşaqlarda olur və enurez adlanır. Sırf uşaqlarda olan sidiyi qaçırmalardan hələlik danışacağıq. Adətən bunu qulaq ardına vururlar. Hətta siz dəfələrlə bunu demişsiniz ki, bunu əskərlik yaşına qədər, ailə həyatına qədər uzadan valideynlər var. Əşi keçər, keçər. Bir də baxırlar ki, artıq gənc yaşına gəlib heç nə də keçməyib. Bugün sizin məsləhətlərinizi eşidəcəyik. Çox sağ olun, təşəkkür edirəm. Enurez çox ciddi bir xəstəlikdir. Orqanizmdə gən xroniki bir xəstəlikdir. Gecə sidik qaçırma problemidir. Sidiyi gecə saxlaya bilməmədə deyirlər. Yaxud qeyri-iradi sidik buraxma problemi də adlanır. Bu xəstəlik insanlarda həyatı təhlükə törətməsə, yəni ölüm hadisəsi desək belə, ölüm törətməsə də çox ciddi bir xəstəlikdir. Çünki insanın psixoloji durumunu, sinir sistemini tamamilə yararsız bir vəziyyətə salan psixoloji durumda müəyyən bir çatmayan cəhətlərə mələkətən insanın həyat ritmini pozan xəstəlikdir. Çünki elə bir xəstəlikdir. İnsan bu xəstəlikdən daimi utanç hissi duyur, həkmə müraciət etməkdən bir müddət çəkinir, belə bir problemlər yaranır, yaxud evdə olan bacı-qardaş tərəfindən alınan tərnələr bu insanın psixologiyasını pozur. Bəzən valideynlər də çox deyim olar ki, müəyyən müddət səbirsiz bir vəziyyətə düşürlər. Uşaqlarda daimi danlamalar aparırlar ki, bu insanın psixoloji durumunu get-gedə yararsız bir vəziyyətə salır. Bu insanlar həyatda özünün layiqli yerini tapa bilmirlər. Daimi içlərində bir qorxu, bir narahatlıq hissi yaşayır bu xəstəlik üçün. Ümumiyyətlə enurez xəstəliyi dedikdə nə başa düşülür? Enurez xəstəliyi çox ciddi bir xəstəlikdir və bu xəstəlik uzun illər davam edən və bu xəstəlikdən əziyyət çəkən insanların yaşına uyğun olmayan, yəni inkişaf yaşına uyğun olmayan bir xəstəlikdir. Nə deməkdir bu? Yəni bizim əgər uşaqlarımız 4-5 yaşına qədər sidik buraxırlarsa gecə yerinə, yəni biz bunu biraz normal hal hesab edirik, yəni patologiya kimi qeydə almırıq. Çünki 4-5 yaşına qədər olan uşaqlarda adətən sinir sistemi tam formalaşmadığına görə bu problem hələ ciddiyyətə almır. Çünki uşaqlar o zaman buna nəzarət edə bilmirlər, sidik ifrazını. Ona görə bu problemlərin olması bir qədər təbii hal kimi hesab olunur. Ancaq 5 yaşını keçmiş uşaqlar gündə, həftədə, ayda, hətta 2 ayda bir dəfə də gecə yerinə sidik qaçırırsa, yəni valideynin narahat olmağı çox doğal bir haldır. Çünki buna diqqət eləməlidir valideyn. Əgər bu normal sinir sisteminə malik, normal bir orqanizmə malik uşaqdırsa, yəni bunun 8, 10, 12, 15 yaşı varsa, lab 2 aydan bir dəfə də sidik buraxırsa, deməli burada hansısa bir ciddi problem gedir ki, bu gələcəkdə bu uşağı hər hansı bir uçuruma doğru apara bilər. Ona görə bu problemlər üzərində çox ciddi dayanmaq lazımdır. Bu xəstəlik ciddi bir xəstəlikdir. Çünki biz bu xəstəlikdən əziyyət çəkən valideynlərə, burada təkcə xəstəlikdən əziyyət çəkən insan özü deyil, onun ətrafında yaşayan böyük bir ailə, qohum, məqrəbə, tanış bilir, amma uşağın bu problemi ilə ciddi bir stres yaşayırlar. Çünki bu uşaqlar daima uşaq qalmırlar axı, yaş getdikcə böyüyürlər, gənclər yeniyetmə yaşına doğru çatırlar. Hətta aparılan bir neçə dəfə uğursuz müalicələr bu uşaqlarda və bunların ətrafında yaşayan insanların stres yaşamasına gətirib çıxara bilir. Çünki onlar başa düşürlər bəzi valideynlər, hətta məlumatları var ki, bu xəstəlik gecikmiş formalara qədər gəlib çıxırsa, gələcəkdə uşaq orqanizmində çox ciddi fəsadların törənməsinə gətirib çıxarır. Baxaq görə enurez xəstəliyinin yaranma səbəbi nədir? Nədən yaranır? Yaranma səbəbləndir reklamlardan sonra sadalayaq, çünki artıq zamanımıza az qalıb, fikrimiz yarımçıq qalmasın. Bu arada valideynlərimiz diqqətli olsunlar. Övladında sidik qaçırma problemi olan valideynlərimiz varsa, artıq bu 4-5 yaşı keçibsə, doktorumuz adətən burada bir limit olaraq 4-5 yaşı vurgulur ki, bu yaşa qədər gözləyə bilərik. Çünki orqanizm böyüyür, formalaşır, sinir sistemi yerinə oturmalıdır. Bu 4-5 yaşa qədər icazə verilən və keçilən, belə deyək, problemdir. Amma 4-5 yaşa keçibsə, bu problem barəsində ciddi düşünmək, həkimə müraciət eləmək lazımdır.
bunu yeni yetmə yaşlarına qədər, gənc yaşlarına qədər gətirmək lazım deyil. Bəzən ailələrin özünə təsəlli verdiyi ya da ki çıxış yolu olaraq gördüyü nədir? Adətən bunu keçmiş nəslə bağlayırlar. Bəli. Dayıya bağlayırlar, əmiyə bağlayırlar, var idi, keçdi falan. Bəli, doktorumuz bunu vurğulayacaq. Niyə indi keçmir? Zamanında keçirdi. O keçməmələri də deyəcək. Diqqətiniz bizdə olsun, qısa bir fasiləmiz olacaq. Biz müzakirəmizə devam edirik. Siz Yaşama Gözəldir'i ARB'nin efirində izləyirsiniz. Bilirsiniz ki, yeni vaxtdan, yeni ildən artıq yeni vaxtda yayımlanır Yaşama Gözəldir və canlı efirdəyik. Suallarınız varsa, hər zaman sizi studiyamızda eşitməyə hazırıq. Canlı efirimizin nömrəsini tək gördüyünüz nömrə bizim canlı efirimizin nömrəsi. Digər nömrələrimiz isə Milan Hospitala müraciət etmək üçün sizə təqdim olunur. Çünki biz mövzulardan danışdıqca ola bilər ki, müraciət etmək istəyən tamaşaçılarımız olsun. Həmin nömrələri götürün ki, sonra öz suallarınızla bağlı rahat başvurun. Rolar eləyə biləsiniz. Doktorumuz səbəblərini deyəcəkdir reklamlardan öncəki. Əslində, enurezin kökündə nə durur? Səbəb olaraq nələrdir? Onu danışacaq. Buyurun, doktor. Səbəblərə çoxdur. Bu səbəblər lap uşaq ana bətnində olarkən başlayır. Mən bunu hər dəfə xəstələr gəldikdə də onlara ciddi sürətdə izah eləməyə çalışıram. Çünki hamiləliyi keçirən xanım, əgər hamiləliyini normal, sağlam şəkildə keçirmirsə, ananın qan azlığı varsa, ananın qanında hər hansı bir infeksiyalar, herpes, stomaqlavirus, toksoplazmoz kimi infeksiyalar varsa, bunlar ana bətnində uşaq beyninin müəyyən dərəcədə zədə almasına təsir göstərir və uşaqların beyni götürə bilər. Bu problem üzərində müəyyən deməli pozğunluqlar yaranır beyində, ana bətnində. Sonra uşaqlarda ana bətnində çiftin boyuna dolanması problem olarsa, uşaq doğulduqda hər hansı bir doğuş travmasına məruz qalarsa, doğulduqdan sonra keçirdiyi hər hansı bir kəllə daxili təzyiq problemi, nevroloji problemlər, əmgəyin tez bağlanması, əmgəyin keç bağlanması kimi problemlər var ki, bunlar uşaqların beynində müəyyən dəyişikliklərin yaranmasına və digər xəstəliklərlə yanaşı, gələcəkdə enurez xəstəliyinə belə gəlməsinə gətirib çıxarır. Bu bir. İkinci ciddi səbəb uşaqlarda deyim olar ki, ola bilər ki, sinir sidik sistemi tərəfindən müəyyən qüsurlar olur. Anadan gəlmə qüsurlar olur. Sidik kisəsinin ölçüsünün balac olması, yaxud böyrəklərdə onun hər hansı bir problem, yaxud uşaqlardan xüsusilə oğlan uşaqlarında aparılan sünnət problemində verilən hər hansı bir səhv üzündən bu uşaqlar bu problemə məruz qala bilirlər. Burada beyin və sidik kisəsi arasındakı siqnal sisteminin ləngiməsi çox böyük rol oynayır. Hətta burada belə irsi faktorları düzdür. Qeydə alırlar. Burada irsiyyətin də rolu var. Çünki irsiyyətin rolu ondan ibarətdir ki, əgər valideynləri enurezdən əziyyət çəkən uşaqlar varsa, onlarda mütləq bu problemin olması vacib şərtdir. Amma indi onun hansı formada keçəcək, keçməyəcək, onlar üzərində dayanacaq. Bir də məsələn, uşaqlarda burun adenoidları xüsusi rol oynayır. Burun əti dediyimiz problem. Burun əti deyirlər. Bu uşaqlarda məsələn, beyinə gedən oksigen təchizatını pozur ki, gələcəkdə bu da enurez xəstəliyinin yaranmasına gətirib çıxarım. Ümumiyyətlə, sidikdən söhbət getirdə valideynlər belə başa düşürlər ki, sidik problemi ancaq böyrək sidik hissəsindən bağlı problemdir və uzun müddət uşaqlar bu problem tərəfində müalicələr alırlar. Ancaq heç bir əhəmiyyət kəsb eləmir, yəni heç bir nəticə əldə etmək olmur. Ancaq başa düşməlidirlər ki, valideynləriniz burada təkcə sidik hissəsinin rolu deyil, əsas rol beyinlə bağlı bir problemdir. Yəni uşağın beynində gedən problemlərlə bağlı olaraq uşaq ətrafdan gələn siqnalları qəbul edə bilmir. İstəyirdim qısaca da olsa bu problemi necə baş verməsini deyim. Məsələn, adi normal insanlarda sidik hissəsinə biraz sidik dolduqda sidik hissəsinin divarında olan xüsusi sinirlər var ki, o sinirlər qıcıqlanır, oyanma yaranır, impulslar onurğa beyin sinirləri vasitəsilə beyinə ötürülür. Beyin aldığı siqnal avtomatik cavabı qaytarır. Sidik hissəsi dolmuşdur. Onu boşaltmaq lazımdır. Ona görə də hər bir normal şəxs gecə, gündüz harda olursa olsun, o sidik siqnalı gəldikdə yuxudan da olsa ailəb gedib sidik aklını yerinə yetirə bilir. Ancaq uşaqlar nəyə görə enurezdən? Təkcə uşaqlar deyil, gənclər və yeniyetmələr nəyə görə enurezdən əziyyət çəkirlər? Dediyim, yəni faktorlardan asılı olaraq onların beynində gedən müəyyən pozğunluqlar, müəyyən çatmamazlıqlar bu uşağın ətrafdan gələn siqnalı qəbul etməsinə çətinlik törədir. Məsələn, onlarda həm də sidik hissəsinin sinir tənzimi çox zəif olduğuna görə bu uşaqların sidik hissəsində sidik müəyyən miqdar yığıldıqda onlarda heç bir hissiyyat və oyanma yaranmır.
Yəni bu sidik hissəsi tam dolur, heç bir hissiyyət yaranmır. Hissiyyət o vaxt yaranır ki, artıq sinikdırlar açılır, sidik kanalına doğru axmağa başlayanda beyinə bir siqnal gedir və beyin normal insanların beyindən fərqli olaraq çatmayınca həzləri vardır. Hı-hı. Yəni aldığı siqnalın cavabını avtomatik olaraq həmən dəqiqə yerinə qaytara bilmir. Yəni müəyyən bir zaman itkisi olur burada. Fikirləşib o siqnalı qaytarınca və uşaqlar bu sidiyi buraxırlar. Yəni bu gecə sidik qaçırma problemindən əziyyət çəkən uşaqların əksəriyyətində gündüz də sidiyi giriş çatdırma, bəzən cüzü buraxma, bəzilərində tam buraxma problemi də müşahidə olunur ki, yəni valideynlər əgər besi istəyirlərsə, baxırlarsa, diqqət etməlidirlər ki, bu problem də böyrək və sidik hissəsindən bağlı deyil. Hı-hı. Çünki uşaq oyaq vəziyyətdə günün sidiyini də buraxırsa, tam saxlaya bilmirsə, çatdıra bilmirsə, deməli bu da siqnal sisteminin zəif olması üzündəndir. Çünki sidik hissəsinin dolub beyinə göndərdiyi siqnalın cavabının geç gəlməsi vaxtına görə uşaqlar bu sidiyini də həmin vaxtı buraxırlar. Belə uşaqlarda demək olar ki, hansı əlamətlər müşahidə olunur? Belə uşaqlarda dərin yuxu yatma problemi olur. Düzdür, dərin yuxu yatma problemi digər uşaqlarda da müşahidə olunur. Ümumiyyətlə elə insanlar var, çox dərin yatırlar. Yəni dərin yatma problemi üzərinə bunu heç vaxt yükləmək olmaz ki, bu insan dərin yatdığına görə sidik buraxır. Yəni bu problem, yəni mən həm mən deyirəm, həm başqa həkimlərimiz deyir. Ümumiyyətlə bu problem üzərində dayanıblar ki, yəni bu problemdən asılı deyil uşağın. Düzdür, beyin fəaliyyətinin bir az poz olması nəticəsində dərin yatma problemi olur. Amma yəni inuresin səbəbi sırf dərin yatma problemi deyildir. Burada bu uşaqlarda hiperaktivlik olur, bu uşaqlarda yaddaş zəifliyi olur əksəriyyətində. Amma əksəriyyətində görürsünüz ki, yaddaş çox yaxşıdır. Bu uşaqların əksəriyyətində sözü gec qavrama. Məsələn, o uşağın nəyəsə bir işə buyurursan, yaxud məktəbdə müəllim hər hansı bir söz soruşur, valideyn hər hansı bir söz deyir. Uşaq deməli ki, müəyyən ləngimə var sinir sistemində. Uşaq o sözü gec anlayır. Yəni, reaksiya, uşağın verdiyi reaksiya zəif olur. Yəni, bu problemləri yaşayırlar uşaqlar. Yəni, görürsünüz, burada təkcə sidik buraxma problemi deyil. Yanaşı başqa sistem, əlamətlər də görünür. Yanaşı başqa problemlər də vardır. Yəni, uşaqları müəyyən yaşa qədər gətirib çıxaraq gözləyir ki, bunlar müəyyən zaman nə vaxtsa bunlar sidiyi dayanacaq, bu sidiyi dayanmağını gözləyənə qədər uşaq başqa defektlər qazanır. Sinir sistemi zədələnir, psixologiyası pozulur, yaddaş zəifliyi yaranır. Bu uşaqlarda özünü aparma, diqqət, sonra pozğunluğu yaranır. Çox ciddi fəsadlar yaranmağa başlayır. Ona görə də bunu gözləməyin heç əhəmiyyəti yoxdur. Bir şey demək istəyirdim ki, yəni inures xəstəliyi dedikdə təkcə bunu uşaqların xəstəliyi başa düşmək olmaz. Çünki bu ciddi bir xəstəlikdir. Çünki əgər bu xəstəlik biz vaxtında müalicə eləmiriksə, valideyn vaxtına müraciət etmirsə, bu uşaqlardakı bu problem aradan qalxmırsa, bu uşaqlar müəyyən bir yaşa qədər gəlirlər. Müəyyən bir yaşa gəlmə uşaqlarda gələcəkdə çox böyük fəsadlar törədir. Məsələn, oğlan uşaqlarında cinsi zəiflik törədir, sonsuzluq törədir, prostat tərəfində müəyyən xəstəliklər törədir, qızlarda aybaşı siklinin pozulması, psixoloji durumun pozulması, gələcəkdə ana olma ehtimalının azalması problemi yaranır. Aparılan statistiklik məlumatlara görə müəyyən etmişlər ki, sonsuzluqdan əziyyət çəkən uşaqların, insanların demək olar ki, əksəriyyətinin anamnezini topladıqda onların uşaq vaxtı inurezdən əziyyət çəkmə problemi müşahidə olmuş. Yəni, xəstə gələndə biz ilk anamnez topluyuruq xəstələ, uşaq vaxtından bəri keçirdiyi xəstəliklər. Yəni, sonsuzluqdan əziyyət çəkən insanların demək olar ki, böyük bir əksəriyyətində haradasa 10 xəstədən 8-ində müəyyən edilmişdir ki, onlar uşaq vaxtı inures xəstəliyindən əziyyət çəkmişlər. Deməli, nəsil artırma qabiliyyətinə də ciddi təsir eləyir gələcəkdə. İnures xəstəliyi elə bir xəstəlikdir. Tam sağalan bir xəstəlikdir. Yəni, bu xəstəlik demək olmaz ki, sağalmayacaq. Ancaq bu xəstəliyin sağalması həmin orqanizmin fərdi xüsusiyyətindən asılıdır, bu bir. İkinci, inurezin stajından asılıdır. Yəni, insan bu inurezdən neçə illərdir əziyyət çəkir və müalicəyə nə dərəcədə tabi olacaq. Ona görə də, əgər uşaqlarınız inurezdən əziyyət çəkdirsə, bu uşaqları uzun yaşa qədər gətirib çıxarmayın. Məsələn, haradasa 10-15 il bundan əvvəl inurezdən əziyyət çəkən uşaqlar olub, bəlkə də siz də eşitmisiniz, qohumda, əqrəbədə, qonşuda belə problemlər yaşayan insanlar olub. Onların bəziləri müalicələrlə
bu problemden qutarsa da, bəziləri müəyyən bir yaşa çatdıqda bu problemden öz başına qutara biliblər. Yəni, bu da ondan ibarətdir ki, o vaxt, məsələn, sinir sistemi inkişaf etdikcə, yəni uşaq yaşa dolduqca sinir sistemi inkişaf etdikcə, bəzən beyin özündə olan çatmayan cəhətləri bərpa etmə qabiliyyətinə malik olub. Bir 10-15 il bundan əvvəl. Yediyimiz qidalar tam sağlam olub 10-15 il bundan əvvəl və bir də uşaqlarımızın dərs proqramı normal olub. Yəni, çox yükləmə, beynin yüklənməsi, uşaqların stresə məruz bu qalması. Bu qədər məşğuliyyəti olmayıb, dərs olmayıb. Uşaqların yorulma problemi, beynin yüklənmə problemi olmayıb. İndi diqqət eləyək, 10-15 il bundan əvvəllə indiki dövrü müqayisə etsək, həddindən artıq uşaqların beynində yüklənmə var. Diqqət eləyək, biz bu problem üzərinə bir neçə dəfə gəlmişik. Məsələn, indi virusla bağlı uşaqlarımız dərs proqramı məktəbə getmirlər. Ancaq onlayn sistemlə dərs keçirlər. Həm məktəb dərsi, həm hazırlıq dərsi. Yəni, bu bir tərəfdən telefonun və yaxud kompüterin şüası uşağın beyninə təsir edir, bu bir. İkinci, uşağın beynində ciddi yüklənmələr əmələ gəlir. Çünki biri var üzbəyüz müəllimlə oturub dərs keçirmək, biri var onlayn sistemlə. Yəni, bir uşaq oradan danışır, bir uşaq buradan cavab verir. Yəni, bu, biraz uşağın sinir sistemini yükləyir biz. İkinci, yediyimiz... Nəinki uşaqların sinir sistemini yükləyir? Biz valideynləri də kifayət qədər yükləyib. Valideynləri də yükləyir, düzdür. Valideynlər də bu dərəcədə stres yaşayırlar. Çünki uşaq əgər evdə onlayn dərs keçirsə, valideynlə sakit qalmaq məcburiyyətindədir. Yəni, bütün insanlar geniş ev şəraitində yaşamırlar. Bəli, elə insanlar var, bir otaqlı mənzildə yaşayır, elə insanlar iki otaqlı mənzildə yaşayır. Yəni, bu da valideynə də müəyyən bir stresi yaşadır, bu da bir mənfi cəhəti ondan ibarətdir. Uşaqlarımız həm də qidalanma elədir ki, bu uşaqlar indi sağlam şəkildə qidalana bilmirlər, istər-istəməz qida maddələrinin tərkibində dərman maddələrindən istifadə olunur. Valideynlərdən xahişim ondan ibarətdir ki, əgər uşaqları kiçik yaşlı uşaqlardırlarsa, məsələn 6, 7, 8, 10 yaşında uşaqlardırlarsa, onları çox yükləməyin. Birinci, bizə uşaqlar bizim gələcəyimizdir. Onların bizə sağlamlığı vacibdir. Sağlamlığı vacibdir, düzdür. Təhsil sistemi də vacibdir. Ancaq birinci, sağlam olmayan uşaq hansı təhsil sistemini yüksək səviyyədə qavraya bilər? Mən onu heç başa düşmürəm. Yəni, bu uşaqlar dərs proqramı ilə məşğuldurlarsa, onları idmana, musiqiyə, nə bilim, şahmata, nə bilim, çox sahələrə yəni yükləmək olmur. Çünki bu uşağın enerjisi var, bədəninin fərdi xüsusiyyəti var. Düzdür, bəzi eyni yaşlı uşaqları bu yüklənməni götürə bilərlər. Amma bəzi uşaqlar var ki, haradasa 10 uşaqdan 5-i bunu götürə bilirsə bu yükləməni. 10 uşaqdan 5-i bu yükləməyə davam gətirə bilmir sinir sistemi. Bir də doktor, siz gözəl bir məqamın üzərinə gəldiniz. Mən bir məqamı xatırladım, onu vurgulayaq valideynlərimizə, sonra keçək üzərindən. Bu, bəzi uşaqlarda disleksiya kimi problemləri olur. Bəli. Adətən bu, özünü çox ciddi göstərmir. Göstərir, bunu ancaq həkimlər, pedagoglar və psixologlar görə bilirlər ki, uşağın belə bir problemi var. Adətən bunu bilməyən valideynlər övladlarına yüklənirlər. Yüklüyürlər. Amma o uşağı öldürsəz də onun qavraması oradadır. Çünki o bir mütəxəssisdə çalışmır. Bəli, o artığını götürməyəcək. Vurma cədvəlini əzbərləyə bilməyən uşaqlar, şeirləri əzbərləyə bilməyən uşaqlar, məsələn bir sözü 20 dəfə deyirsiniz, amma onu sizə qaytara bilmir. Yəni o 20 cümlədən biri sizə qayıtmır. Deməli, övladınızı bir araşdırmaq lazımdır. Əgər onun bacaracağı bu qədərdirsə, siz ondan artığını istəyirsinizsə, bu özü də bir nevroza gətirir uşaqda. Bəli. Çünki bacarmır axı. Çünki o uşaqların da beynində müəyyən problemlər olur. Bəli. Yəni o uşaqların qavrama qabiliyyəti, o uşaqların diqqət pozğunluğu, o uşaqlarda bəli, olan problemlər, yəni o beyində olan müəyyən problemlərlə bağlıdır. Bəli. İndi baxaq görək, biz bu enuriz xəstəliyinin müalicəsini nə istiqamətə apara bilirik? Bəli. Yəni enuriz xəstəliyi bayaqdan danışdıq ki, çox ciddi fəsadlar törədir. Sinir sistemi tərəfindən yüklənmələr verir, yəni uşaq orqanizmini zəiflədir, uşağın psixologiyasını pozur və bütün bunlara biz bugün Milano Hospitalda kompleks şəkildə müalicə edirik. Müalicə prinsipi nədən ibarətdir? Burada uşaqlarda çox dərmanlar istifadə etmirik. Çünki enuriz elə bir xəstəlikdir, onun çox dar çərçivədə dərmanları var. Yəni onu bütün həkimlər bilir, hansı uşaq da müraciət etsə, o həkimlər o dərmanlardan istifadə edirlər. Ancaq ki, məsələn, 100 uşaqdan birində effekt alınır ya alınmır. Yəni bu effekt alma
indiki devirdə dərmanlarla təkcə mümkün deyildir. Ona görə biz bu uşaqlar üzərində işləyirik. Xüsusi aparatura sistemləri var ki, Avropanın standartlarına uyğundur, dünya ölkələrinin istifadə etdiyi aparaturalardır. Bu aparatlar təkcə enuriz xəstəliyi üçün deyil. Siz bilirsiniz, çox çeşitli sahəyə xidmət edirlər. Nevrozlarda, panik ataklarda, depresiyalarda, yuxu, hər bir sistemdə istifadə olunur. Ümumiyyətlə, beyin üzərində işləyən aparat olduğuna görə enuriz xəstələrində də biz bu aparatdan istifadə edirik. Məqsəd nədən ibarətdir? Yəni, uşaq oturduqda təkcə burada siqnal sisteminin bərpasını söhbət getmir. Həm siqnal sistemi bərpa olunur, həm uşağın diqqət pozğunluğu, yaddaş pozğunluğu, özünü aparma, özünü idarə və uşağın beynində tam bərpa gedir. Yəni, hansı hüceyrələr öz fəaliyyətini dayandırmışdır, hansı hüceyrələr yaxşı işləmir, hansı hissədə qan dövranı zəifdir, hansı hissədə oksigen çatmamazlığı var. Yəni, beyin tam bərpa olur və bu bərpa olduqdan sonra əsas məsələ beynin tam bərpa olmasıdır ki, bu ətrafdan gələn siqnalları alan kimi cavabını qaytara bilsin. Məsələn, uşaqları enurezdən əziyyət çəkən uşaqları aparırlar, böyrək və sidik kisəsi üzərində çoxlu müalicələr aparırlar, nəmin toklar aparırlar. Bu beyin siqnalı tam bərpa olmayandan sonra 100 dəfə sidik kisəsi üzərində müalicə apar. Bu sidik kisəsi siqnalı göndərdi beyinə. Düzdür, beyin bunu qəbul edə bilmir və cavabını qaytara bilmirsə, bu uşaqda həmən problem, yəni vaxtaşarı davam edəcəkdir. Ona görə biz bu müalicəni aparanda kompleks sürətdə aparırıq. Həm beyin üzərində işləyirik, beyni tam bərpa edib sağlam vəziyyətə gətiririk və beynin hər bir hüceyrəsinin, hər bir hissəsinin tam sağlam şəkildə işləməsini nəzarət edirik və sonra işləyirik sidik hissəsi üzərində, yəni eyni vaxtda gedir prosedurlar. Sidik hissəsi üzərində işləmədə məqsədimiz ondan ibarətdir ki, sidik hissəsinin zəifləmiş və pozulmuş sinir tənzimini normallaşdırmaq ki, normal insanlarda olduğu kimi bir az sidik dolduqda o uşaqlar, yəni o sidiyin dolmasının vaxtında hiss eləsinlər, vaxtında impulsu göndərsinə. Və təmbəlliyi götürürük ortadan. Bəli. Bir də burada işləyirik onurğa beyninin bel nahiyyəsi üzərində. Çünki orada ötürücülük onurğa beyin sinirləri vasitəsilə ötürülür. Yəni onurğanın hər hansı bir hissəsində olan travmatik zədələnmələr, yaxud sinir keçiriciliyin pozulması, alınmış hər hansı bir travmalar bu problemə mənfi təsir göstərə bilər. Yəni aparılan müalicə effekti nəticə verə bilməz. Məsələn, hətta belə bir xəstələr, insanlar var, yəni bu problemdən əziyyət çəkirlər, ancaq müəyyən idman növlərinə məşğuldurlar. Mən, məsələn, o xəstələri müalicə götürəndə həmin idman növlərini hökmən soruşuram. Uşaq bu idman növündən məşğul olur. Məsələn, qaydasız döyüş, taekvando, karate kimi idman növlərinə məşğul olan insan, uşaqlar var ki, istər-istəməz bunlar məşq eləyən zaman yarışlarda çox zərblə yerə çırpılmalı olurlar və bu da onurğa beyin sinirlərinin keçiriciliyini pozur. Yəni, vaxt, mən çox belə uşaqlara rast gəlmişəm. Məsələn, gətirir, valideyn israr edir ki, bu idmanı dayandıra bilməz. Mən də onda o uşaqların yəni, müalicə götürmək üçün, yəni Qarantiya verə bilmirəm. Çünki mən buradan müalicəni apardan, bu gedib həmən işlə məşğul olursa, burada problemin pozulmasına gətirib çıxarır. Yəni, faktor ortadan götürülməlidir. Yəni, bizdə aparılan müalicə kompleks gedir. Sidik hissəsi üzərində, onurğa beyin sinirləri üzərində, beyin üzərində. Məsələn, uşaqlar ilk müraciət edəndə, baxırsan ki, bu uşaqların əksəriyyəti hiperaktivdir. Məsələn, aparatda otuşdurmaq olmur. Məsələn, valideynlə müraciət edib. Mən hardasa bir 5 dəqiqə anamnez toplayım. O uşaq mənim stolun üstündə ruçkaları götürür, məsələn, görsür, dəftəri götürdü, nə bilim, orada nələr varsa var. Yəni, bir yerdə dayanmır. Dayanmır. Yəni, valideyn çox şikayət edir ki, yəni bu enurezi qoyuq qırağı uşağın hiperaktivliyi, əsəbliyi, yəni evdəki uşaqlarla yola getməməli, kaprizləri, yəni çoxlu başqa yanaşı bir problemləri də var. Yəni, bir şey də demək istəyirdim ki, bugün biz uşaqlar üzərində o robotis aparatının müalicəsini ki, aparırıq, beyni korreksiya etmək, o problemləri düzətmək. Yəni, bütün bu problemlər kompleks şəkildə müalicə alır. Təkcə siqnal sistemi deyil, uşağın hiperaktivliyinə, yaddaşına, uşağın özünü idarəsinə. Bəzi uşaqları var ki, yaxşı böyük olmasına baxmayaraq, özünü idarə edib idarə etmə çox zəifdir. Məsələn, böyük uşaqda 14 yaşı var, 13 yaşı var, 12 yaşı var. Amma qan analizi götürmək üçün bir müsibət qopardıq ki, bütün orada mühafizələr yığılır, həkim gəlir özü düşə, nə bilim, valideyn, hamı bunun üzərində təbliğat aparaq ki, bu uşaq qan ver. Yəni, bu, doktor, bu normal özü də valideynlə qaynaqlanır. Normal bir hal deyil. Bir də, yəni, valideynlərdən xahişim ondan ibarətdir ki, əgər uşaq bu problemdən əsər çəkirsə, uşağı danlamaq,
döymək, hər gün o uşağın psixologiyasını pozmaq çox ciddi sinir sisteminə zərbə vurur. Çünki belə uşaqlar əgər vaxtına müalicə olunmurlarsa, onlar gələcəkdə hökmən panik ataqdan, sarışan hallar nevrozundan, depressiyadan, hətta şizofreniyaya qədər apara bilən hallara qədər gəlib çıxırlar. Çünki insan əgər hər gün stres yaşayırsa, insan hər gün üzü danlanırsa, psixoloji durum, o uşaqlarda gələcəkdə bu oğlan uşaqları çox qorxaq olurlar bir şeydə deyim. Yəni, daima valideynin onların üstünə getdiyinə görə bu bir. Özünü təsdiqini itirib axı. Uşaq özünü daima silib buraxma qorxusu bir. Kimsə bu problemi beləcə uşağın çəkdiyi bu psixoloji qorxu. İki, deməli bu uşaqlarda qorxu reaksiyası çox güclü olur. Onlar gələcəkdə çox böyük, yeni yetmə, gənc bir yaşında insan da olsalar, daima o qorxu, stres onların başında var. Yəni, onların psixologiyasını pozur və onlar bu problemdən daima əziyyət çəkirlər. Ona görə enuriz xəstəliyi ilə yanaşı bu uşaqların əksəriyyətində görsünüz nitqi zəifliyi, nitqi qırıqlığı var, kəkələmə var bəzilərində. Yəni, bu da beyinlə bağlı bir problemdir. Yəni, bu problemlərin həlli də bugün Milana Hospitalda enurezlə yanaşı ciddi sürətdə biz bu problemlərə deməli, nəticə əldə edirik. Yəni, demək istəyirdim ki, bu aparatlar fizioterapiya deyil. Yəni, dedikdə, mən dəfələrlə demək istəyirəm. Yəni, bu enurezin müalicəsində ancaq bir fizioterapevtik müalicə var, elektroforezin istifadə. Yəni, yerdə qalan iki aparatura müalicə aparaturalıdır. Yəni, müalicə aparaturası dedikdə, bəzən valideynlər başa düşür ki, bu ilə fizioterapevtik müalicədir. Deyir ki, mən fizioterapiya keçmişəm. Soruşursunuz, hansı fizioterapiyanı ancaq elektroforez keçib. Başqa, yəni, çünki doktor Sovet dövründən də artıqdan klasik olaraq bu ən çox istifadə fonofarez, elektroforez insanların ən çox istifadə elədikləri bunlardır. Bəli, müasir cihazlardan xəbərləri yoxdur. Xəbərləri yoxdur. Çünki bunlar Azərbaycanda yenidir. Yəni gəlmək, görmək, keyfiyyətini bilmək, öz üzərində aparmaq. Yəni, ilk müraciət eləməyən xəstə onun haqqında məlumatı yoxdur. Yəni, xəstə gəl müalicə müraciət edirsə, müayinə olursa aparatda, yəni müayinəni, mən heç vaxt, məsələn, robot test aparatına müalicə olun xəstədən içəri gəlir robot test aparatı ilə, məsələn, öz xaişi ilə gəlib, deyir ki, mən ancaq aparatda müayinə olmağa gəlmişəm, hələ həkimlə danışmaq istəmirəm. Məsələn, bu aşağıda aparatla müayinə olunur, gəlir. Yəni, mən o vaxt xəstədən heç nə soruşmuram, şikayətlərdən heç nə demirəm. Deyirəm ki, məsələn, xanım yaxud bəy desə, mən sizin ilk növbədə robot test nəticənizi izah edirəm. Əgər əlavə sualınız olarsa, nə isə demədiyim bir şey olarsa, yəni aparatın sizdə tapmadığı bir şey olarsa, onda siz öz şikayətlərini deyərsiniz. Həqiqətən, tam o siqnal sistemlərinlə, hansısa ki, elektromagnet dalğalarına bədənin hansı bir hissəsindən tutulmuşdursa, o siqnallar, hansı bir xəstəlik varsa, beyin qan dövranı pozğunluğu varsa, yaddaş zəifləməsi varsa, beyin damarlarında ateroskleroz gedirsə, yaxud boyun fəqərələrində, bel fəqərələrində, onurğan hansı bir hissəsində osteoxondroz mu var, sürüşmə mi var, ürəkdə hətta damar problemi varsa, bu xəstə damar tutulması problemindən, damarlarda daralma problemindən əziyyət çəkirsə, ilkin siqnalı bizə verir. Yəni ki, bu xəstə yük sınağına göndərməlidir, bu xəstə damarların angiografiya eləməlidir, yoxlanmalıdır ki, damar problemi var. Yaxud həzm sistemi tərəfindən, keçən dəfə də həzm sistemi xəstəliklərini danışanda qeyd elədim ki, bəzi xəstələrdə fobiya var, gastroskopiya, kolonoskopiya olmağına. Əgər xəstələrdə ciddi, məsələn, çəki itkisi, ciddi ağrılar yoxdursa, biz onda kolonoskopiya və endoskopik müayinəyə getmirik, robot testin verdiyi nəticələr bizə tam o xəstədə olan hansı problemin olduğunu müəyyənləşdirməyə imkan verir. Eləcə də böyrək sidik kisəsi tərəfindən olan problemlərin, eləcə də qalxana bənzər vəzin funksiyası. Çox maraqlıdır ki, aparat çox ciddi sürətdə göstərir. Qalxana bənzər vəz funksiyası geri qalmışdırmı, qalxana bənzər vəzin hiperfunksiyasıdırmı, Hashimoto xəstəliyidirmi, yəni çox ciddi sürətdə o problemi verir. Hətta xəstələrdə qastroezofageal refleks deyilən bir problem var. Və o problemi də aydınlığına həmin tutduğu siqnallar hesabına robot test aparatı orada göstərir. Yəni, xəstələr əgər bu aparatda gəlib tam müayinə olunlarsa, xəstə başa düşməlidir ki, bunun müalicəsi zamanı da oturanda kompleks müalicədir. Yəni, bütün sistem kompleks müalicədir. Ona görə də, məsələn, enuriz xəstələrindən indi danışdıq. Enuriz xəstələri təkcə bu uşaqlarda enuriz deyil. Əgər beyin
problemi yaşayan uşaqlar varsa, onlarda digər ciddi problemlər də var. Bu uşaqların əksəriyyətində onurğa ilə bağlı problemlər, bu uşaqların əksəriyyətində mədə bağırsaqla bağlı problemlər, bu uşaqların əksəriyyətində məsələn revmatizm var, ürək ilə bağlı problem var, əsəbilik var. Yəni bu proseslərə hamısına kompleks sürətdə müalicə gedir aparat vasitəsilə. Yeri gəlmişkən burada Milano Hospitalda nəinki biz düzdür vaxtımıza az qalıb o mövzuya toxuna bilməyəcəyik. Uşaqlarla bağlı sidik açırmadan danışırıq. Bir də qadınların da yaşadığı sidik açırma problemi var ki, bunlar tamamilə fərqli mövzulardır. Heç də bir-birinə aidiyyatı olmayan bir mövzudur. Amma xanımlarımızın... Bir-iki vaxtımız qalsa. Buyurun doktor, elə bir-iki fikrinizi eşidə bilərik. Sidik açırma əslində enuriz adlandırmır. Bəli. Bu qadınlarda sidik açırma tamamilə başqa bir mövzudur. 40 yaşını keçmiş qadınlarda, menopauza dövründə olan qadınlarda, sidik cinsiyyət sistemində iltihabı proseslər olan xanımlarda, uşaqlıq sallanması, düz bağırsaq sallanması və bir də sidik kisəsi sallanması olan insanlarda baş verən bir xəstəlikdir. Yəni bu sidik qaçırma müxtəlif formalarda olur. Gərginlik, sidik qaçırması var. Məsələn, xəstə ancaq ayaq yolunu gördükdə tez sidiyi saxlaya bilmir. Amma xəstələr var, heç ona aidiyyatı yoxdur. Hı-hı. Harada olursun, qırıq-qırıq sidiyi axıtma problemi var. Hansı bir problem olursa olsun, biz onu birinci növünü araşdırırıq. Bəli. Yəni, sidik qaçırma dedikdə elə başa düşürlər ki, hökmən uşaqlıq sallanması var, ya sidik kisəsi sallanması var, əməliyyat olunmalıdır. Bunun əməliyyatsız, qansız üsulla müalicəsi mümkündür və xüsusi aparaturalar var. Tam fərqli aparatura sistemləri var ki, qadınlarda sidik qaçırma problemi de biz onlardan istifadə edirik. Tam effekti əldə edə bilirik. Bir şərtlə ki, bunlarda 3-cü, 4-cü dərəcə uşaqlıq sallanması, əgər ciddi düz bağırsaq sallanması, sidik kisəsinin ciddi onlar sallanması yoxdursa, bu problemlər olarsa, biz bu problemi hökmən cərrahi müdaxiləyə göndəririk. Yerdə qalan adi sidik qaçırma problemləri var ki, yaşla əlaqədar, bu sektorların, əzələlərin tonusunun boşalması nəticəsində yaranan bu sidik qaçırmalar var. Xüsusilə, məsələn, təzyiq probleminin əziyyət çəkən xanımlar var. Əsəbi, stres faktorlarından yaşayan xanımlar var ki, beyin siqnalları pozulmuşdur. Yəni, burada da beyin siqnallarının rolu var. Böyükdür. Elə xanımlar var ki, sidik sistemində heç bir ciddi problemi yoxdur. Ancaq beyin siqnalı üzündən bu problemdən əziyyət çəkin. Elə xanımlar var, onurğanın bir nahiyəsindən protuziya və qrijalar var. O sinir sıxılması nəticəsində, orada çıxan sinirlərin sıxılması nəticəsində sidik qaçırmadan əziyyət çəkir. Yəni, bütün bunları araşdırmaq ancaq həkimin öhdəsinə düşür ki, həkim onu araşdırır, hansı növ sidik qaçırmadır, müəyyənləşdirir və hər bir növ olur olsun, onun özünə məxsus müalicə kursu var. Yəni, bunlar bir-birindən fərqli aparılır. Onurğa ilə bağlıdırsa, başqa cür aparılır. İltihabı proseslərlə bağlıdırsa, burada ginekoloji müalicələr də gedir. Sidik kisəsinin bəzən çox ciddi iltihabı prosesləri, infeksiyaları olur ki, biz burada sidik kisəsini yumalı oluruq, orada vaxtaşarıq, onun üzərində problemli müalicələr effekti aparmalı. Aparmaq məcburiyyətində qalırıq. Yəni, beyin siqnalıdırsa, burada başqa cür aparatura sistemləri gedir. Yəni, fərqli müalicə metodlarla. Ona görə xəstə müraciət etdikdə, birinci xəstədə düzgün diaqnozu müəyyənləşdirmək və müalicəni düzgün aparmaq üçün, ciddi diaqnoz qoymaq üçün xəstədə vacib anamnezi düzgün toplamaq. Xəstənin lap bir neçə illərdən bəri keçirdiyi xəstəlikləri, hansı xəstəliklər bu fəsadı verə bilər. Hamısı araşdırılmalıdır. Bəli, bunları araşdırmaq. Doktor, əslində həm də qadınlara niyə toxundum? Çünki bəzən gənc yaşlarında görürsünüz bu şikayəti yaşayan xanımlar olur ki, hətta boşanmağı belə gözə alırlar. Həkimə getməkdənsə başqa ciddi həyati addımlar atırlar. Heç də belə eləməyiniz xanımlarımız gənc yaşda ağır doğuşlardan sonra bəzən ola bilir doktorumuz o cərrah tərəfindən toxundu. Bəli. Ki sırf cərrahlıq bəzən işləriniz ola bilir. Bax, bununla bağlı bugün kifayət qədər mütəxəssislər var ki, bunu aradan qaldırırlar və əzələyə bağlı, tonusa bağlı bir problem varsa ya da ki infeksion bir şikayətə bağlı bir məqamlar varsa, onu da Milano Hospitalda doktorlarımız aradan qaldırır. Çünki infeksiyaların törətdiyi fəsadlar burada çox böyük rol oynayır. Doktor, o çox gözəl bir məqamdır. Siz də bildiyim qədərlə yerli olaraq antibiotikləri tətbiq edirsiniz. Yerli olaraq burada xüsusi aparatura var ki, Azərbaycanda bu aparatura ancaq bizdədir. Yerli olaraq birbaşa uşaqlıq yoluna, yaxud sidik kanalına daxil olur, oradan infeksiyanı yerli sürətdə yuğurlar. Təbizləyib götürürsünüz. Doktor, təşəkkür edirəm sizə. Çox sağ olun gəldiyiniz üçün. Milano Hospitalda rəhbərliyinə də, kollektivinə də buradan təşəkkür edirəm.
edirik və uğurlar arz edirik. Bizə ayrılan zaman yekunlaşır, sabah yenə də görüşəcəyik. Hər zamanki kimi ARB-nin efirində Yaşamaq Gözəldir-i izləyəcəksiniz. Yeni ildən yeni vaxta yayımlanırıq artıq. Bütün xanımlarımızı, bütün tamaşaçılarımızı, həmvətənlərimizi ekran qarşısına dəvət edirik ki, səhətinizlə bağlı həkimlərimizdən dəyərli məsləhətlər alasınız. Ən gözəl silah biliyimizdir. Bildikdən sonra artıq xəstəliklərin də öhdəsindən gələrik. Özünüzə yaxşı baxın. Sağ olun.